Ermənistan işğal altında qalan torpaqlarımızı viran qoyub. Azərbaycan torpaqlarımızı işğaldan azad etdikdən sonra sülh sazişinin imzalanması ilə bağlı bir neçə dəfə Ermənistana təkliflər verib. Bu fikirləri Milli Məclisin sədri Sahibə Qafarova parlamentin bugün keçirilən plenar iclasında Baltikyanı ölkələrə səfərindən danışarkən deyib, Zəngəzur dəhlizinin açılması nəinki region, Avropa İttifaqına üzv ölkələr üçün də yeni imkanlar yaradacaq. Ölkəmiz Avropa İttifaqı ilə enerji təhlükəsizliyinə mümkün töhfələr verir deyə spiker bildirib.